Bərəkətli Zəngilan torpağında Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən bütün araşdırmalar aparılıb, Azərbaycan ekologiyasına dəymiş zərərlər hesablanıb və hazırda dayandığı ərazidə də Zəngilanın məşhur Şərq Çinarı meşəsi olub və hazırda da o meşədən təbii ki, əsər əlaməti yoxdur. Azərbaycan ərazisinə dəymiş ekoloji terror nəticəsində və bugün Nazirliyin təşəbbüsü ilə elə bu ərazilərə Şərq Çinarı, nadir Şərq Çinarının toxumları səpildi. Ümid edirik ki, çox yaxın bir zamanda bu çinarın necə deyərlər, şitilləri böyüyəcək və bu ərazi yenidən Şərq Çinarları ilə bürünəcək və böyük qayıdış planımız çərçivəsində bizim bu nadir Şərq Çinarları meşəmizlə bərpa olunacaq.